Salam əziz dostlar. İndi biz sizinlə saatı öyrənəcəyik. İngiliscə saatı necə, deməli, necə soruşuruq. Soruşarkən what time is it və ya xotda what is the time deyə soruşa bilərik. Biz saati soruşarkən have you got the time? də deyə bilərik. What is the time? What time is it? Have you got the time? Yəni saatınız var mı? Vaxt deyə bilərsiniz, mi saat neçədir kimi suallarla müraciət edə bilərik. Bizə deyən saatı deyən, məsəl üçün deyə bilər, başlaya bilər cümləsini. It is 12 o'clock, it is 1 o'clock, it's 2 o'clock. Bu saatların tamamıdır. Yəni ki, saat 1-dir, 12-dir. It's 3 o'clock, saat 3-dür və s. Saatin 15 dəqiqəsini biz həmişe deyirik. 15 dəqiqə işləmişi. Ümumiyyətlə 15 dəqiqə kvota deməkdir. E kvota. 15 dəqiqə e kvota deməkdir. 15 dəqiqə işləmiş e past deməkdir. E kvota to isə 15 dəqiqə qalmış deməkdir. Demə e kvota past 15 dəqiqə işləmiş. E kvota to isə 15 dəqiqə qalmış deməkdir. Ümumiyyətlə past işləmiş deməkdir. To kalmış deməkdir. Half past yarısı deməkdir. O'clock isə artıq saatın tamamında işlətdiyimiz e, sözdür. Demək, dedik ki, əgər e, demək yarısı və işləmiş deyiriksə, yəni past və ya half past deyiriksə, biz o zaman fikir verməliyik ki, dediyimiz saatdan 1 saat geri deyək. Məsəl üçün, əgər nəzərdə tutulubsa saat 3-ün yarısı demək, biz deyirik, e, it is half past 2 Saat üçün yarısıdır. Bir saat geri gittik. Çünkü past geçmiş ötmüş demekti. 2'den yarım saat ötmüşü half yarısıdı. Past ötmüştü. İkiden yarım saat ötmüşü biz böyle değiliz. Yani half past two. Saat sekizin yarısıdır. Half past seven. Saat onun yarısıdır. Half past nine. Saat 12'nin ikinin yarısıdır. Half past 11, yəni 1 saat qiriy gedir. Yarısında 5-ni demişdi. De. Saat 15 dəqiqə de keçdiyib, məsəl üçün deyirik 9-a. "Écquarts past 8" deyəcək. Saat, eee, deyək ki, məsəl üçün 11-ə 15 dəqiqə de keçib. "Écquarts past 10". 11 deyiriksə 10 onun 15 dəqiqə keçmiş deməkdir, yəni 11-ə eşitmiş. Əə, e, demək, dedik ki, 15 dəqiqə işləmiş, a quarter pastdır. Ə e, yarısı half pastdır. Bunlar deyəndə 1 saat geridirik. Bəs yaxşı, saatın qalmışını necə deyirik? Biz məsəl üçün demək istəyiriksə əgər 15 dəqiqə qalıb 15 dəqiqə qalıb, qalmış 2-dur. A quarter to 15 dəqiqə qalmışdır. Qalmışda saatin özünü deyirsiniz. Məsələn, məsələn, 2 15 dəqiqə qalıb. A quarter to 2. Saat 6 15 dəqiqə qalıb. A quarter to 6. Saat 11 e 15 dəqiqə qalıb. A quarter to 11. Saat 8 e 15 dəqiqə qalıb. A quarter to 8. Qalmışı demək işləmişdən daha rahatdır, asandır. Çünki orada saatin özünü deyirsiniz. İşləmişdə isə, yarısında isə 1 saat gerini deyirsiniz. İndi gəlin baxaq, məsəl üçün digər e, şeylərə. Məsəl üçün bax deyirəm ki, saat 5 dəqiqə işləyibdi. 5 past. 10 dəqiqə işləyib, 10 past. 15 dəqiqəni bilirik, quarter deyirik, 20 past, 20 dəqiqə işləyib. 25 past 25 diye geçti. Half past yarısıdır. Bunu da bildik. 25 to 25 diye kalmıştı. 22 to 20 diye kalmıştı. A quarter to 15 kalmıştı. Bunu da bildik. 10 to 10 diye kalmış. 5 to 5 diye kalmış. 12 o'clock veya 1 o'clock o'clock deyendeyse tamamı deyirsiniz. Eğer ben desem ki saat 3'e 5 diye geçti deyip siz deyirsiniz. Bak o saat değilse it is five past üçe geçtiyse işte ikini diyeceğiz. It is five past two. Bir saat geri geçtik. Çünkü past dedik. Saat dörde yirmi de geçtiyip diyelim ki. Mesela çünkü it is twenty past twenty past three. Dörde geçtiği işte bak üçü değilsin. Ne derdi? Dursun. Üçten yirmi de ötüp demeydi. Saat diyelim ki ne diyelim ki? Mesela 25 yirmi beş de geçtiyip ona 25 past 9 deyəcəksiniz. Çünki 10-a istiyibsə 9-dan 25 dəqiqə ötüb deməkdir. Demək, yarısında işləmişdə nə oldu? Biz 1 saat geri çəkdik saat. Qalmışdısa isə özünü dedik. İndi gəlin dəqiqələrin qalmışına baxaq. Məsəl üçün deyirəm ki, saat 10-a 10 dəqiqə qalıb. 10, it's 10 to 10. Saat sekize yirmi derece It's twenty-two, eight. Saat on 20 yirmi kalıp. It's twenty-two, twelve. Saat ikiye, ikiye. Yirmi beş derece It's twenty-five to two. Sonra saat diye ki dörde on derece kalıp. It's ten to four. Diyeceksiniz. Yani, yani. Bak mesela 15 de yer kalmış ne dedi? It's a quarter to 6. Tutalım. 6 15 de yer It's a quarter to 4. 4 15 de yer Yarısında işlemişti 1 saat geri. Kalmış da isə deyicik a quarter. e, ümumiyyətlə to. Kalmış to deyicik. Gəlin de sizinle bu saatlara baxaq. Verilən saatlar məsəl üçün 1-ci saat yazılıbdı. What's the time? nədir? What's the time saat neçədir deməkdir. What is the time? Saat neçədir? Deyirik ki, məsəl üçün 15 dəqiqə çtib 12-yə. 1-ci deyirik 15 dəqiqəsini saatın equote işləmiş past, sonra isə 11 deyirik. Çünki 12-yi çtibdi. 11-i deyirik nəzərdə tuturuq, 1 saat geri yarısıdır. Neyin yarısıdır? 9-un yarısıdır. Yəni 8-dən yarım saat ötmüş düşünürsünüz. Bu yarısın deyirsiz birinci. Half past 8 deyəcəksiniz. Sonra 11-in 12-nin yar yarısıdır burada. Half past 11 deyəcəksiniz. Sonra 15 dəqiqə qalmış deyirsizsə, artıq qalmış nə idi? To deyəcəksiniz. Cümlə elə saatın özünü deyirsiz. A quarter to nine. Equotes to nine. Çünki burda neçiyə qalıbdı? 9-a qalıbdı da 15 dəqiqə. Deyge. 15 dəqiqə demişdə equota past one. Saat 1-i 1-dən 15 dəqiqə ötüb çünki kiç deyibdi. Equota past one. 2:15 deyib. Saat 8-ə 15 dəqiqə qalıb. Qalıb nə idi? Two. Demək, equota to eight. 8-in özünü deyəcəksiniz yarısı half past it's half past nəyin yarısıdır? 11-in yarısıdır, deməli ondan ötübdür. It's half past 10 deyəcəksiniz. Saat 15 dəqiqə qalıb. 15 dəqiqə qalıb e, 4-ə. 15 dəqiqə qalıb 4-ə. A quarter to 4 deyəcəksiniz. Çünki 4-ün özünü deməlik qalmışdı. Hə, tamamda nə deyirdik? Saat 5 tamamdır. It's 5 o'clock deyəcəksiniz. Ümumiyyətlə tamamları sadəcə özün deyirsiz. It's 2 o'clock, it's 5 o'clock, 6 o'clock və s. Ümid edirəm hər şey aydın oldu. Təşəkkürlər.